Vətən müharibəsinin ilk günlərindən Ermənistan döyüş meydanından kənarda mülki əhalini atəşə tuturdu. Naftalanda da belə hücumlardan biri bir ailənin 500 birinin həlak olması, evin dağıdılması ilə nəticələnmişdi. Əməkdaşımız Xaliq Qurbanlı indi həmin faciənin yaşandığı yerdədir. 2 il ərzində nələr olub, bu barədə daha ətraflı ondan öyrənək. Buyur Xaliq, söz səndədir. Salam, ərvatınız xeyir olsun. Sizi və tamaşaçılarımızı keçmiş təmas xəttində yerləşən Naftalan şəhərinin Qaşaltı Qaraqoyunlu kəndindən salamlayırıq. Və bu kənddə olduğumuz olmağımızı da əbəs yerə deyil. Məhz 44 günlük vətən müharibəsinin daha dəqiq desək, 2020-ci il sentyabr ayının 27-sində Ermənistan Silahlı Qüvvələri saat 17 radələrində Şanlı Azərbaycan ordusu ilə Səngərdə bacarmayaraq mülki əhalini atəşə tutması nəticəsində, eləcə də bu kəndə endirilən top mərmiləri nəticəsində Qurbanovlar ailəsinin bu evdə yerləşən, yaşayan ailə üzvlərindən 5 nəfər erməni vəhşiliyi nəticəsində şəhidlik zirvəsinə uzadılar. Qurbanov Elbrus İsaoğlu, Qurbanova Şəfayət Novruz qızı, Əmirova Afaq Dəmir qızı, Qurbanov Şəhriyar Nadiroğlu və Qurbanova Fidan Elşən qızı məhz Ermənistan Silahlı Qüvvələrinin bu istiqamətdən kəndə atdığı 3 top mərmisindən biri Qurbanovlar ailəsinin yaşadığı bu ünvanda. Bu ünvana tuş gəlir və nəticədə 5 ailə üzvü Ermənistan tərəfinin, Ermənistan Silahlı Qüvvələrinin vəhşiliyi nəticəsində qətlə yetirilir, şəhidlik zirvəsindən uzaldılar və bu gündə, dünəndə onların artıq 2-ci il dönümüdür və biz bu münasibətlə kəndə səfər etmişik və buradan hadisənin il dönümünə bağlı reportaj hazırlayırıq və irəliyən xəbər buraxılışlarımızda məhz 44 günlük vətən müharibəsinin ilk mülki şəhidləri haqqında reportajı təqdim edəcək. Qeyd edim ki, Ermənistan Silahlı Qüvvələrinin Naftalan şəhərinin Qaşaltı Qaraqoyunlu kəndinə 44 günlük vətən müharibəsi dönəmində onlarla müxtəlif təyinatlı həm top, həm raket, həm də digər ağır artilleriyalardan atəşə tutması nəticəsində dağıdılan vətəndaşlarımıza məxsus olan mülklər də dövlətimiz tərəfindən tam şəkildə yenidən qurularaq, təmir bərpa edilərək vətəndaşlarımızın artıq istifadəsinə verilib kadrlardan da gördüyünüz kimi. Bizdən hələ ki bu qədər, buyurun, söz yenidən sizdədir. Çox sağ ol, Xaliq, ətraflı məlumat üçün təşəkkürlər.